Mən Həmidova Günay, Şəhid Həmidov Pərvinin yoldaşıyam. Oğlum Həmidov Pərvin qorxudan nitqə dayanmışdı, danışa bilmirdi. Çox sağ olsun Narınç xanım, təmənnasız qəbul elədi. İndi oğlum şükürlər olsun ki, danışır. Hara gidik? Parka. Parka gidik. Parkda nə var? Sürüncək. Sürüncək? Sonra nə var? Sürüncək. Çox sağ olun, Narınç xanım. Allah razı olsun. Təşəkkür edirəm.